Görkəmli ədəbiyyatşünasımız Əziz Şərif onu Tiflisdə yaşayan Azərbaycanlı ziyalıların sevimlisi, ağsaqqalı, ruhu, vicdan adlandırırdı. Söhbət mədəniyyət tariximizə mühərrir, mürəttib, aktyor Molla Nəsrəddinçi kimi daxil olmuş Tiflis Azərbaycan teatrının inkişafına da tövbələr vermiş İsmail Həsənzadədən gedir. Həqiqi təxəllüslü İsmail Həsənzadə 1938-ci ildə xalq düşməni kimi həbs edilib. Silahlı üsyan və casusluqda ittiham olunan Azərbaycanlı ziyalı həmin ilin iyulun 22-sində güllələnib 1957-ci ildə bəraət alıb. Həbsindən sonra sürgün edildiyi barədə məlumatlar yayılsa da, İsmail Həqqinin Tiflisdə həbsxanada saxlanıldığı və şəhər ətrafında çöllü ərazidə güllələndiyi məlum olub. Repressiya qurbanının məzarı olmadığından xatirəsini anmaq üçün məkan yoxdur. Yaşayıb yaratdığı Tiblisidə xatirəsinin əbədiləşdirilməsi istiqamətində bu günədək heç bir addım atılmayıb. Mediapostun yerli bürosunun əməkdaşı Tiblisinin Yunan məhəlləsi adlanan köhnə hissəsində yerləşən İsmail Həqq ocağına baş çəkib, evdə yaşayan nəvəsi Cəmilə Hacıyeva ilə həm söhbət olub. Nəvəsi babasına aid bəzi sənədləri və foto şəkilləri qoruyub saxlayır. O, İsmail Həqqinin həyat yoldaşı, nənəsi Bibi xanımın danışdıqlarına əsasən deyib ki, evdə toplaşan Azərbaycanın tanınmış mədəniyyət xadimləri ədəbiyyatımız, marifimiz barədə fikir mübadiləsi aparardılar. İsmail Həqq isə Cəlil Məmmədquluzadənin ən sadiq silahdaşlarından idi. Bu ev İsmail Həqqinin öz kontoru kimi elə məkan olub ki, haradakin Azərbaycanlı ziyalılar burada yığılırdılar, burada toplanırdılar, söhbət edirdilər, bir-birlərinin fikirlərini paylaşırdılar. Hər dəfə Cəlil Məmmədquluzadə Tiflisdə olanda tez-tez bizə gəlirdi, Əziz Şərif gəlirdi bizə, Kirmanşahlı gəlirdi, Seyid Şuşinski və çox belə Azərbaycanlı artistlər və yazıçılar biz evdə olublar. Cəmilə xanım deyib ki, İsmail Həqqinin övladları xalq düşməni damğasına görə atalarının xatirəsini əbədləşdirə bilməyiblər. İsmail Həqqinin övladları, deməli, xalq düşməni övladlı kimi bir şey eləyə bilmədilər, amma deyirik ki, İsmail Həqqinin adı lövhədə qalsın, yəni bu məkan xatırlatsın İsmail Həqqinin varlığını, ki, belə insan olubdu bu dünyada, öz həyatını millətinə qurban edibdi. İsmail Həqqidən sənədlərlə yanaşı bir ev əşyası, qədim şkaf qalıb. Şkafda onun əlyazmaları, tərcümələri, kitab və jurnalları saxlanılırdı. Evində həbs icra olunarkən dolab möhürlənib, daha sonra içərisindəkilər müsadirə edilib. Köhnə şkafın yuxarı küncündə həmin möhürün qaralmış bir hissəsi bugündə qalmaqdadır. İsmail Həqqinin mətbuat və teatr tariximizdəki böyük xidmətləri unudulmamalıdır. Tiblisidə yaşadığı və barelifin vurulması İsmail Həqqinin xidmətlərinə verdiyimiz böyük dəyərin və xatirəsinə etiramımızın ən yaxşı ifadəsi olardı. Lövhə önündə İsmail Həqqinin xatirəsi hər anılanda mədəniyyət fədailərimizin, repressiya qurban olmuş digər qələm sahiblərinin də əziz xatirələri yad edilmiş olar.